onların adamlarının, mühafizəçilərinin, sonra da polislərin bu məsələyə müdaxiləsi özbaşınalıqdır, qanunsuzluqdur, səlahiyyət həddini aşmaqdır, qudurğanlıqdır və o 2 milyon yoxsa 250 milyon, nə bilim, 2 milyon 500 min manatlıq saatın sahibinin və sahibinin də sahibinin qudurğanlığıdır. Yəni bu Azərbaycan qanunlarına tüpürməkdir. Azərbaycan qanunlarını ayaqlar altına alıb tapdamaqdır. Və Rövnəq Abdullayev də onun arxasında duranlar da fərqində olmalıdırlar ki, onlar Qarabağ qazilərinə, biz də daxil olmaqla hamımız borcluyuq. Amma onların borcu daha çoxdur. Yəni səlahiyyət sahibi olduqlarına görə belə. Və Qarabağda ermənilərə qarşı vuruşanlara bu münasibət bəsləmək kilsəyə Qarabağ deməli Azərbaycan qazının erməni kilsələrinə verilməsi, bütün bu məsələlərin hamısı biri digərindən birbaşa bağlıdır. Azərbaycan hakimiyyətinin bütün strukturlarında, bugünkü dövlət strukturlarının hamısında kifayət qədər erməni mənşəli, söz sahibi və səlahiyyət sahibi olan insanlar var. Və bu adamlar fərqində olmalıdırlar ki, bu adamlara qarşı, qazilərə qarşı bu həddini aşmaq, özbaşınalıq mütləq və mütləq qisasa gətirib çıxaracaq. Onların daha itirəsi heç nəyi yoxdur. Sağlamlıqlarını itiriblər və ayaqlarını, qollarını, canlarını qoyublar. Gözlərinin qabağında neçə şəhidlərimiz olub. Bütün bunlar bəs eləmir. Bu torpaqların hamısı hər kəs bilir. Hər kəsin gözünün qarşısında Rövnəq Abdullayevin rəhbərliyi ilə bu quyularımız vardı ki, bizim fəaliyyət göstərən quyularımız. Bayraq meydanından tutmuş, onun yerindən tutmuş Binəqədinin bütün həndəvərinə qədər. Minlərlə, mənim bildiyim qədər, məncə olan məlumata görə 4000 və 5000 arası quyu, fəaliyyət göstərən quyu bağlanılıb, saxlanılıb, sonra onlar hasarlanıb, payalar, dəmir payalar və tikanlı məftirlərdən hasarlanıb, sonra hasarlananda başlayıblar onu bütövlükdə torpaqla, əlavə torpaq, tullan torpaqlarla neft gölməsələrinin üstünü örtüblər və başlayıblar özləri satmağa, sonra bələdiyyə satmağa, sonra ərazi nümayəndələri satmağa, nə bilim icra hakimiyyəti satmağa və s. sahə müvəkkili və hər kəs bu torpaq satqısında, algı satqısında iştirak edir. Və indi də gəlirlər ki, yox, daha deməzsəm, indi biz yəqin oraları köçürtmək, dağıtmaq istəyib yerində yanacaq doldurma stansiyaları düşəcəklər. Bu Binəqədi ərazisində belə şeylər çoxdur və bunu da eləyirlər. Və bunlar fərqində olmalıdırlar ki, bunların cavabını alacaqlar. Bu qətiyyətlə pislənilməlidir. Hər kəs bunu pisləməlidir. Bütün vətəndaşlar siyasi mənsubiyyətin arası olmayaraq, hakimiyyət buna təcili münasibət bildirməlidir və məsələni təcili həll eləməlidir. Və Rövnəq Abdullayevi rədd eləyib yola salmalıdırlar. Yox, əgər biz belə tənqid eləyəndən sonra və qazilər də bu məsələdə münasibət bildirəndən sonra Rövnəqə təzədən bir şöhrət ordeni, istiqlal ordeni verəcəklərsə, bu hakimiyyətin mahiyyətində bu dayanır. Amma o bir ayrı məsələdir. Kimi tənqid eləyirlər, daha çox tənqid eləyirlər. Onu Azərbaycan hakimiyyətində formalaşdırırlar ki, o daha yaxşı işləyir deyə və daha çox xeyir gətirir deyə. Belədir. Sizi, yəni onlara mən müraciət edirəm, sizi milyardlarınız xilas edə bilməyəcək. Sizin bu törətdiyiniz haqsızlıqlar, çökdüyünüz qanlar sizin mütləq və mütləq öz başınıza çatlayacaq. Bu bumerang olacaq və mütləq öz başınıza qayıdacaq. Yəni bunu Azərbaycan insanı mütləq və mütləq öz haqqında mübarizəyə qalxacaq, şəhidini və qazisini də müdafiə edəcək. Azərbaycan hökuməti şəhidinə saygı, qazisinə qayğı göstərə bilmir, göstərmir, istəmir. Nə üçün? Sanki hamının bütövlükdə ixtiyar sahiblərinin %99-unun dayları o taydadır. Ona görə o qazilərə bu münasibət var ki, o qaziləri indi torpaqdan da, evdən də, eşikdən də məhrum eləmək istəyirlər ki, onlar bunların daylarına güllə atıblar. Dayları da bəzilərimizi şəhid edəyiblər, bəzilərini isə belə qazi olubdur və döyüşübdür. Bu Qarabağda kifayət qədər təcrübə toplayan bu qazilərlə oynamaq olmaz. Onların səlahiyyətlərini tapdamaq olmaz. İmkan daxilində adam olmalıdırlar bunlar və adam kimi də qazilərə və bütün vətəndaşlara münasibət bəsləməlidirlər. Təbii ki, bu dediklərimizin çoxusu onların bu qulağından girib, öbür qulağından çıxacaq. Buna da heç əhəmiyyət də verməyəcəklər. Amma bir gün gələcək. Demədilər, deməsinlər. Deməsinlər ki, demədi. Dedik biz bunları sizə və xəbərdarlıq elədik.